Herkese salam aleyküm dostlar. Necəsiz, nə tərsiz? İnşallah yaxşı olarsınız. Bugün sizlərlə birlikdə yepyeni bir PUBG Mobile videosu ilə birlikdəyik. Bugünkü videoda sizə antik gizəm yüksəliş modu haqqında danışacağım. Hansı ki PUBG Mobile'da illər əvvəl gəlmiş və indi yenidən təkrar olaraqdan qaydan moddur. Bu modda 2 dənə çox mükəmməl bir özəlliyi gəlib. Bunlardan birincisi qarşınızda gördüyünüz bu tüccar dükkanıdır. Tüccar dükkanı haqqında danışmamışdan əvvəl normal marketlər haqqında danışım. Bildiyiniz kimi Pochinki-dir, Multi-dir, Farm-dir, Militari-dir. Bu cür böyük ərazilərdə PUBG Mobile-də bir dənə market olur. O marketdən də istədiyiniz demək olar ki, silahı, kaskı, yeləyi, nə istədiyiniz, ehtiyacınız varsa pul verib, yəni ala bilirsiniz. Amma PUBG Mobile tüccar dükkanı deyilən belə bir yer gətirib ki, burada həmin məhsullardan bəzilərini endirimlə almaq olur. Misal üçün, gördüyünüz kimi M416 normal dükkanda 15 pul verib alırsınızsa burada 50% indirimləndir. 7 dənə pul verib alırsınız. 6x'dir, uz açılmışdır. Bunları da həmsinə. Amma normal marketlər xəritədə Pochinki-də, Multi-də hamısı görünür. Yəni işarətlənibsə tüccar dükanları xəritədə işarətlənməyib. Onlar xüsusi yerlər var ki xəritənin o bölgələrində yəni var. Onlardan biri də tam da Ferripair-in üstüdür. Bir də keçək bura. Aha. Tam da Ferripair-in üstə ərazidədir. Baxın. Yolu da göstərim sizə burdan. Boçuq birinə imkan versə. Aha. Bu ərazidədir. Nəysə dostlar, keçək İkinci yeniliyə. Və dostlar, ikinci yeniliyimiz üçünsə Pochinki-də bu ərazidəki evlərə gəldim. 2 mərtəbəli bu böyük evlərə. Gördüyünüz kimi bu cür qarşınıza sandıq var. Bu sandığı görən çox insan hörümçək adam modundakı o sandıqlar yadına düşə bilər. Eyni demək olar ki, sandıqlardır. Xatırlasanız, örümçək adam modunda da bu cür sandıqlar var idi. Orada da bu cür sıxırdı və sandıq düşürdü. Sonra da ləvazimatları götürürlər. Gördüyünüz kimi K98 plus 4X verdi. İkinci yeniliyimiz də bu idi dostlar. Əgər video xoşunuza gəldisə, like atıb, abunə olub, mənə dəstək ola bilərsiniz. Sağ olun dostlar. Gələn videolarda görüşənə dək. Allaha əmanət. Özünüzə yaxşı baxın. Sağ olun.